Müəllimlərin sertifikasiya imtihanında 51 baldan yüksək nəticə göstərən, yaşı 60'dan çox olan 184 müəllim var. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev Bakı Şəhəri Təhsil İşçilərinin sentyabr konfransında çıxışı zamanı bildirib. O qeyd edib ki, imtihan verənlər arasında hər yaşda yaxşı nəticə göstərən səriştəli müəllimlərimiz var. Gənc MİQ imtihanları ilə gələn çox yaxşı müəllimlər var. Məktəblərdə işləyən müəllimlərin 80%-ə qədərinin minimal biliklərlə bağlı problemləri yoxdur, lakin 10-12% müəllimin bir il ərzində təkmilləşməyə ehtiyacı var. Nazirin sözlərinə görə 469 müəllim sertifikasiyada anbar, şənbə və pambıq sözləri verilmiş test tapşırığında sözün düzgün yazılışını tapa bilməyib. Bu sertifikasiyada iştirak edənlərin 18%-ini təşkil edir. Bu tip hallar çoxdur.